Davat olubxamləxans var qızı. Yaşadındır, Yaşadığımız Göyranboy rayonunun böyük əsəbəsidir. Xocalı rayon Cəmli kənd sakiniyəm. Kanalımıza verdiyiniz müsahibədə özünüzə aydındır. Bəli. Heç bir narazılığım yoxdur. Xeyr. Şikayətiniz nə ilə bağlıdır? Şikayətim ona bağlıdır ki, məktəbin direktoru Cəmli kənd məktəbinin, yəni Xocalı rayon Cəmli kənd məktəbinin direktoru Məlahət İsmailov adandır şikayətim. Səbəb Səbəb odur ki, mən ona iş üçün müraciət etdim 2018-ci ildən. Hı -hı. Bu da dedi var, iş var, labirintdir. Adına yazacağam, amma hələ ki məktəbə gəlməyəsən. Lazım olanda səni çağıraram. Bir müddət, neçəsə aylar keçdi. Yəni keçəndən sonra mənə çağırdı məktəbə, dedi ki, bəs hə, indi e, qanunu işə girəcəksən, 2000 manat pul lazımdır. Mən də özüylə bərabər getmişəm, 2000 manat Kapital Bankdan pul götürmüşəm, elə orada da vermişəm, özünə çıxıb gəlmişik. dedik ki adınıza iş yazılır Yaz.